Soğan olsun, nağd olsun. Amma nağd da tapılmır. Çünki fermerlər soğanın bu ilki məhsuldarlığının az olması səbəbindən indi satılmasını istəmirlər. Ona görə də bazarda olan məhsul baha satılır. Bu gedişlə qış mövsümündə qiymət bir az da arta bilər. Mülçülü kəndinin sakinləri bu il əkdikləri soğanı hələ satmaqda tələsmirlər. Çünki bu il məhsuldarlıq aşağı olduğundan və qiymət də onları qane etmədiyindən qış aylarında satmağı düşünürlər. Acılığı ilə göz oxşayan soğan görünür bu gedişlə qiyməti ilə dağladacaq. Çünki hava şəraiti qənaət bəxş keçmədiyindən bitkinin məhsuldarlığı aşağı olub. Bu da istər-istəməz qiymətə təsir edir. Fermerlər deyir, məhsulun maya dəyəri onun indiki satış qiyməti ilə uzlaşmır. Ona görə də soğanı hava nisbətən soyuduqdan sonra tələbata uyğun satmağı düşünürlər. Kisəsi 14-15 manatdan. Bir kəl gözləyəsən ki, bunun qiyməti qalsın. Bunu da biz bir kəl gözləyəndə bu da yaş mal kimi sayılır, göyərir. Göyərəndə bunun içində xarab olurlar. Onu gərək təzədən bir də tökəsən, seçdirəsən. Bunu da tək bir adam, bir ailənin işi deyil. Gərək köməkçi fəhlə tutasan. Fəhləyə də gündəli ən azı 20-22 manat pul lazım olur. İstər-istəməz qiymət bahalanır nə mənada. Həm durduqca bunun xarab olanı var, seçilməyi var, nizamlanmağı var. Ona görə 1-2 manat qalxır. Verməlidir 40-50 tonu, o test stabil hesabla verir 15-20 ton. Yəni bizdə qiymətlər bu saat stabil qiymətə vursan, o qiymətə bu saat onu işdə verdiyimiz xərclə heç uyğunlaşmır o qiymətlərimiz. Çox ucuz qiymətdir, sərbəstsiz qiymət. Ona çəkinən xərci ödər. Gözləyirik ki, o xərci ödəsin, biz elə sataq. Bizə də nəsə mənfəət qalsın. Ən azından 15 manat olmalıdır ki, bizim xərclər ödəmiz. Bu, məhsulun yerində satış qiymətidir. Bazarlarda isə soğanın satışında durğunluq yaşanır. Hazırda kisəsi 12 manata, kiloqram isə 50-70 qəpiyədir. 14 manat, 13 manat belə veririk. Bazarlarda da o Şəmkirdən zaddan gətirirlər, 7-8 manata alıb gətirir Şəmkir soğanı. Mülkülü adından da satırlar, bax, göstərirlər zamanı. Fərqi, o, ki, bunun keyfiyyəti bu duran soğandır. Bu yaz atana saxlaya bilərsən. Bax, bunu al, şəxsən apar evinə, yaz ayına atana, maya atana saxla. Güvərmə yox. Onlar da durmur, ilənir, batır, güvərir. Mayanı çıxardanda sonra indi nə qalacaq artıq qalan qazancadan. Gözləyirik, bəlkə bağlanacaq, bəlkə düşəcək, indi onu bilənməyə hələ risk edirik. Qeyd edək ki, bu il Tovuzda 210 hektar sahədə soğan əkilib. Keçən ilkindən 80 hektar çox. Buna baxmayaraq məhsuldarlıq ötən illə müqayisədə aşağı düşüb. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Tovuz.